Hoş gördük sizleri. Mən Nailə Axundova. Bugün sizlərlə MHM-in rasional kəsirlər bölməsinin 3-cü testinin suallarını, izahlarını paylaşacağım. Geçək suallara. Çalışma 1. Belə bir kəsiri necə ixtisar eləyək? Tam ixtisar üçün birinci, kəsirin əsas xassəsi, sürət və məxrəci sıfırdan farklı eyni bir ədədi vursaqla bölsək, kəsirin qiyməti dəyişməz. Bunun üçün hər bir ədədi x kubuna böləcəm. X kubu mötərizə xaricində də çıxara bilərik. Amma mən hər birini x kubuna böləcəm. X üstü 15 çıx. 1 bölünsün. X üstü 10 üzərinə gəl. X üstü 5 üzərinə gəl 1. Hər birini x kubuna böldükdə qüvvətindən 3-ü çıxdım. Sürəti kublar fərqi kimi açaq. X üstü 15. X üstü 5-in kubudur deyə. X üstü 5 çıx 1. Vurulsun. X üstü 10 üzərinə gəl x üstü 5 üzərinə gəl 1 bölünsün x üstü 10 üzərinə gəl x üstü 5 plus 1 x ixtisar gedir geriyə qalır x üstü 5 çıx 1 A variantı. Çalışma 2. İfadəni sadələşdirin. 1 çıxılsın 1 bölbə üzərinə gəl 1 bölbə kvadratı bölək ifadəni ayrı-ayrı kəsirlərdə yazsın. 1 bölbə kubu üzərinə gəl 1. 1 bölbə kubu üstə gəl. 1-i kublar cəmi kimi açaq. 1 çıxılsın. 1 bölbə üzərinə gəl. 1 bölbə kvadratı bölək. 1 bölbə üzərinə gəl 1. Vur. 1 bölünsün. B kvadratı. Çıx. 1 bölbə üzərinə gəl 1. Baxın, böldükdə, o ikisi ixtisar getdikdə geriyə qalır. 1 bölünsün. Ortaq məxrəcə gətirsək mötərizəni B-də. 1 üzərinə gəl B. Bölməni də vurma ilə ifadə etsək. B bölünsün. 1 üstə gəl B. Cavabımız B bölünsün. 1 üstə gəl B. Belə bir cavabımız C variantında. Çalışma 2. X bölü Y 2 olarsa belə bir kəsrin qiymətini hesablayın. Tənasüb kimi vursa X 2 Y-ə bərabər. Gətirib harda X var? Yerdə 2 Y yazsa. 16 Y üstüdür. Çıx. 5 vurulsun 4 y kvadratı vur y. Üzərinə gəl 4 y kubu. Bölünsün. Yeni məxrəcdə x kubun yerini 2 y yazsa. 8 y kubu vur y. Çıx. 2 vur. 2 y vur y kvadratı. Çıx 4 y'in kubu. Yəni 16 y üstü 4 çıxılsın. Baxın bu hissə eləyəcək. Bu qədər hissə 20 y kubu. Mənfisi ilə. Bir 4 y kubu da üstünə gəldikdə. 16 y kubu bölünsün. Məxrəcdə 8 y üstü 4 çıx. Bu qədər isə mənfi 4 y kubu eləyir. Bir də çıx 4 y kubumuz. Çıx 8 y-in kubu. Sürətdə 16 y kubunu çıxarsam mötərizə xaricinə. Geriyə qalır y çıx 1. Məxrəcdə 8 y kubunu çıxarsam mötərizə xaricinə. Y çıx 1, y çıx 1-lər, y kublar gedir. Geriyə qalır 2. Sadəcə burada 16 ilə 8-i də çıxarsaydıq, yenə y üstü 4 çıx. Y kublar ixtisar gedəcəkdi. Cavab D variantı. Çalışma 4. X üstə gəl 2 T olarsa, belə bir üçədini T-li ifadə edin. X üstə gəl 2 bərabər T-nin hər iki tərəfini kvadrata yüksədək. Üzərinə gəl 4X üzərinə gəl 4 bərabər də T kvadratı. X üzərinə gəl 4X bərabər T kvadrat çıxılsın 4. Bu ifadədə x kvadratı üstə gəl 4x-in yerinə yazsaq əgər t kvadrat çıx 4, üzərinə gəl 3 cavabımız t kvadratı çıx 1 C variantı. Çalışma 5. İfadəni sadələşdirin. Birinci mötərizədən a çıxarsaq mötərizə xaricinə geriyə qalır. 1 üstə gəl 1 böl a kubu bölək 1 çıx 1 böl a. Üzərinə gəl 1 böl a kvadratı. A vurulsun. 1 üstə gəl 1 bölə kubunu. Kubları cəmi kimi açaq. 1 üstə gəl 1 bölə. Vurulsun. 1 çıx. 1 bölə. Üzərinə gəl 1 bölə kvadratı. Bölək 1 çıxılsın 1 bölə. Üzərinə gəl 1 bölə kvadratı. Bu ikisi ixtisar gedir. Eyni ifadədir. A vursaq mötərizənin içinə geriyə qalır. A üstə gəl 1. B variantı. Çalışma 6. A kvadrat açıq 1 olarsa, belə bir ifadənin qiymətini hesablayaq. Gəlin, ilk x-ində A kvadratını çıxaraq mötərizə xaricinə. A isə gəl 1, çıx 6, bölünsün A kvadrat, çıx 7.
A kvadratın yerine açıq 1 yazaq. Yəni, açıq 1 vurulsun A üstəgəl 1, çıx 6, bölünsün A kvadrat, çıx 7. Kvadratlar fərqi kimi yoxsa A kvadrat, çıx 1, çıx 6, böl A kvadrat, çıx 7, sürət edir. A kvadrat, çıx 7, məxrəc A kvadrat, çıx 7, cavabımız 1-dir. A variantı. Çalışma 7. X üstəgəl 2 böl x 5 olarsa, belə bir ifadənin qiymətini hesablayın. Bir neçə versiya ilə işləmək olar. Amma mən birinci ayrı-ayrı kəsirlərdə yazacağım. X üstü 4-ü x kvadratına böldükdə x kvadratı. Üzərinə gəl 4 böl x kvadratı. Kvadratlar cəmini tətbiq etsək, x kvadratı üstəgəl 2 böl x-in kvadratına a kvadrat üstəgəl b kvadratı bərabər. A üstəgəl b-nin mütərzən kənar kvadratı çıx. 2AB üstünü tətbiq edəcəm. X üstə gəl, 2 böl x-in mütərzən kənar kvadrat çıx. X-in hasinin kimisi 4 bərabər. X üstə gəl, 2 böl x-imiz 5-dir. 5-in kvadrat çıx 4. Cavabımız 21-dir. D variantı. Çalışma 8. Kəsri ixtisar edin. Sürətdə ən kiçik qüvvət olan Y üstü 1001-i çıxararaq mütərzə xaricinə. 1 üstə gəl, Y kubu. Üzərinə gəl, Y üstü 6. Məxrəclə, Y üstü, mənfi 1007-ni çıxarsam, Y üstü 6, üzərinə gəl, Y kubu, üzərinə gəl, 1. Bu ikisi ixtisar getsə, əsasları eyni olan hədləri böldükdə qüvvətlər çıxılır. Y üstü 1001, çıx, mənfi 1007. Cavabımız Y üstü 2008 B variantı. Çalışma 9. İfadəni sadələşdirin. Birinci ifadədən A kvadratını mütərzə xaricinə çıxarsaq, A üstə gəl 2 vurulsun. Ortaq məxrəcə gətsək, 1-i A üstə gəl 2-yə vursaq, A üstə gəl 2 çıx 2, 2-lər gedir, A üstə gəl 2-lər gedir. A kvadratını A-ya vurduqda cavabımız A kubu D variantı. Çalışma 10. 2x çıx 1 böl 2x'in kvadratı 6 olarsa, 2x üstə gəl 1 böl 2x'in kvadratını tapın. 2x üzərinə gəl 1 böl 2x'in mütərzədən kənar kvadratı, 2x çıx 1 böl 2x'in mütərzədən kənar kvadratı üstə gəl. Bu ikisinin hasilinin 4 misli 4, yəni 6 üzərinə gəl 4, bərabər də 10. Yəni A üstə gəl B-nin kvadratı, A çıx B-nin kvadratı, üzərinə gəl 4A və düsturuna əsaslanır. Y variantı. Çalışma 11. İfadəni sadələşdirin. Gəlin, birinci kəsr olduğu kimi saxlaya, A, B, S. Üzərinə gəl, A üzərinə gəl, S, çıx. Ortaq məxrəci gətirək burada ilə. Baxın, ortaq məxrəcimiz S olacaq. S-də, B, S, üzərinə gəl, 1. Bu S qalxacaq yuxarı, olacaq 1 bölünsün, A üstə gəl, S bölünsün, B, S, üzərinə gəl, 1. Bölməni də vurma ilə ifadə edirəm. Bu ifadə qalxır yuxarı olur, A üstə gəl, 1 bölünsün, B. Bu bərabər, yenə birincinin olduğu kimi saxlayaq, B vurulsun, A, B, S, üzərinə gəl, A üstə gəl, S, çıxılsın, yenə ortaq məxrəcə gətirək, A, B, S, üzərinə gəl, A, üzərinə gəl, S, sürətdə 1, vurulsun, B-də, A, B, üzərinə gəl, 1. Bu bərabərdir, bu B, S üstə gəl, 1 də sürətə qalxır, B, S, üzərinə gəl, 1. İndi birinci kəsri yenə olduğu kimi yazırıq, B vurulsun, A, B, S. Üzərinə gəl, A üzərinə gəl, S, çıx. B vurulsun, A, B, S. Üzərinə gəl, A üzərinə gəl, S. Gəlin, sürəti açam. B kvadratı, A, S. Üzərinə gəl, B, S. Üzərinə gəl, A, B. Üzərinə gəl, 1. Məxrəcləri bərabər olan kəsirlər kimi eyni kəsirdə yazsa, A, B, S. Üzərinə gəl, A üzərinə gəl, S. 1, çıx. Bu üçündə də, baxın, çıxara bilərik ortaq vuruq kimi B-ni, qalır B, A, S, üzərinə gəl, S üzərinə gəl, A, bir də çıx, bir, birlər islah olunur, geriyə qalır, mənfi B, vurulsun, B, A, S, üstə gəl, S, üstə gəl, A, bölünsün, B vurulsun, A, B, S, üstə gəl, A, üstə gəl, S, ixtisarlar aparsaq, hər bir ixtisar gedir, geriyə qalır, mənfi 1, Y variantı. Çalışma 12. X 7-dən kiçik olarsa, belə bir ifadənin qiymətini sadələşdirək. X 7-dən kiçikdirsə, moduldan
7 çıx x çıxır. 2x kvadrat çıx, qarşıdakı çıxmalıda nəzər alsaq, plus x, üzərinə gəl 4x, bölünsün x kvadrat çıx 1. Sadələşdirsək, 2x kvadratı, üzərinə gəl 5x çıx 7, böl x kvadrat çıx 1. Sürəti uruqlarına ayırsaq, 2 napar vursam axıra, x kvadrat üzərinə gəl 5x çıx 14. X üzərinə gəl 7, 2-yə də bölürəm. X çıx 2, 2-yə də bölürəm. Bölünsün x çıx 1, vurulsun x üzərinə gəl 1. Bərabərdir. Yenə x çıx 1, vurulsun x üzərinə gəl 1. 2-ni kəsr olan mütərziyə vursam. 2x üstə gəl 7, vurulsun x çıx 1. X çıx 1-lər ixtisar gedir. Geriyə qalır 2. X üstə gəl 7, bölünsün x çıxılsın. X üstə gəl 1. Belə bir cavabımız C variantında. Çalışma 13. İfadəni sadələşdirin. Gəlin, M-i vuraq mötərdən içinə. Olur, 4. Çıx M kvadratı böl, M kubu çıx 8. Bərabərdir, sürəti. 2 çıx M, vurulsun, 2 üzərinə gəl M kimi açaram. Bölünsün, M çıx 2, vurulsun, M kvadratı üzərinə gəl. 2M, üzərinə gəl, 4, 2 çıx M-lə, M çıx 2 ixtisar gedəndə. Bir mənfimiz qalır. 2 üstə gəl M, bölünsün, M kvadratı. Üzərinə gəl 2, üzərinə gəl 4, C variantı. Çalışma 14. İfadəni sadələşdirin. Adi qaydada A plus B'nin kvadratı kimi açıq 9x kvadratı. Üzərinə gəl 1-ci ilə 2-ci ilin hasilinin kimisi 15. Üzərinə gəl 25 böl 4x kvadratı. Çıx 9x kvadratı, çıx 25 böl 4x kvadratı. Bu ikisi də bir islah olunur, geriyə qalır. Sadəcə 15 B variantı. Çalışma 15. İfadənin qiymətindən x araşdırmaq üçün ilk öncə gəlin ikinci mötərizəni ortaq məxrəcə gətirək. X kvadratı üstə gəl, x üstə gəl 1, vurulsun. X kubunda x çıx 1, bərabərdə 28. X çıx 1-in mötərizəyə, x kubunu sağ tərəfə vursaq, olur x kubu çıx 1. Çünki kublar fərdinin açılışıdır. Bərabərdə 28 x kubu. Bunda 27 x kubu bərabərdə mənfi 1. X kubu, əgər mənfi 27-də 1-dirsə, hər iki tərəfdən 3 dərəcədən kök alsa, x-imiz olacaq. Mənfi 3-də 1, Y variantı. Çalışma 16. A kvadratı üstə gələn bərabər 2 olarsa, ifadənin qiymətini hesablayaq. A kvadratı 2 çıxılsın, adı deyə. Gətirib arada kvadrat var. Yerdə 2 çıx A yazacaq və A kubunu parçalayaram. A kubu vur A üstə gəl 2. Bölünsün, 2 çıx A, üzərinə gəl, 2A çıx 2, bu bərabərdir. Bu A kvadratın yerinə 2 çıx A yazsam, vurulsun, A üstə gəl 2, məxrəcdə. 2-lər gedir, geriyə qalır A. Sürəti açsa, 2A çıx A kvadratı üstə gəl 2, bölünsün A. Yenidən A kvadratının yerinə, əgər 2 çıx A yazsaq, qarşıdakı çıxmanda nəzərə alaq, çıx 2, üstə gəl A, üstə gəl 2 böl A. 2-lər islah olunur. 3 anda aya böldükdə cavabımız 3 D variantı. Çalışma 17. Kəsri sadələşdirək. Gəlin, birinci kəsrin sürətini ortaq məxrəcə gətirək. Y üstə gəl Z. Bunu müraciət Y üstə gəl Z-ə. Y üstə gəl Z. Üstə gəl Y çıxsa. Elə bu əsas kəsr xəttində bölməklə ifadə edirəm. Bölünsün. Yenə ortaq məxrəc X üstə gəl Y. 1-i vuracaq, x üstə gəl, y, qarşıdakı çıxmanı nəzər alsaq, üstə gəl, y. Bölməni də vurma ilə ifadə edərəm, tərsinə çevirərəm və burada x-in mötərizə xaricəyə çıxarsam, y plus z, sürətdə z-ə çıxarsam, x üstə gəl, y. Bu bərabərdir. Sadələşdirsəm, z-lər burada gedir, x-lər burada gedir, geriyənə qalır. 2y böl y plus z bölməni vurma ilə ifadə edəcəyik. X üstə gəl y böl 2y vur. X vur y üstə gəl z bölünsün. Z vurulsun. X üstə gəl y. Bu x üstə gəl y var. Bu gedir 2y. 2y ilə y plus z. Y plus z ilə geriyə qalır. X bölünsün. Z C variantı. Çalışma 18. İfadəni sadələşdirin. Gəl, mötərizəni açaq, x, y, üzərinə gəl, x, z, qarşıdakı çıxmanı nəzər alsaq, plus, y, z.
bölünsün. İlk x'inde y'i çıxarsam mötərizə xaricinə, y üzərinə gəl x. Son ikisində z'i çıxarsam, x üzərinə gəl y. Sürətdə y x'lar gedir. İkisində z'i çıxarsam, mötərizə xaricinə x üstə gəl y. Hər ikisində x üstə gəl y'i çıxarsam, y üzərinə gəl z. Həmin bu x üstə gəl y'lər x'lar gedir. Geriyə qalır z bölünsün, y üzərinə gəl z. Belə bir cavabımız B variantında. Çalışma 19. Belə bir bərabərlikdən x bölü y nisbətdə tapın. Gəl x, y'i mütərzənin hər bir əddinə vuraq. Olur x kvadratı. Üzərinə gəl y kvadrat plus 2xy böl 3 bərabərdir. X çıx y, x üzərinə gəl y. Sol tərəfin sürəti konkret düsturdur. X üstə gəl y'in kvadratı böl 3 bərabərdir. X çıx y, vurulsun x üzərinə gəl y. Hər iki tərəf x üstə gəl y'i ixtisar aparsa, amma sıfırın yazmayacaq. Çünki bizə verir fərqlidir sıfırdan. Solda x üstə gəl y 3, sağda x çıx y qalır. Və çarpaz vursam, x üstə gəl y 3x çıx 3y-dirsə, onda 2x-imiz 4y-dir, x-imiz 2y-dir. Gətirib bu nisbətdə x-in yerinə 2y yazsam, böl y, cavabımız 2-dir, y variantı. Çalışma 20. Kəsri sadələşdirmək üçün gəlin sürəti də, məxrəci də ortaq məxrəcə gətirək. Və yaxud da ki, ortaq məxrəcə gətirməyib, sürət və məxrəcin hər birini a kvadratına da vura bilərik. Hər ikisini göstərəcəm. Ortaq məxrəcə gətsək, a kvadrat çıx, 2a çıx, 3. Məxrəc də a-da 1 üstə gələ, vurulsun a-da 9 çıxa kvadratı. Bu bərabərdir. Bu a ilə bu a ixtisar gedir. Bu a sürətə çıxacaq. Olur, a vurulsun, a kvadrat çıx, 2a minus 3-ü dairsək, a çıx 3, a üstə gəl 1. Bölünsün, 1 üstə gəl a vurulsun, 3 çıxılsın a vurulsun, 3 üzərinə gəl a. 3 çıxılsın a ilə a çıx 3 ixtisar gedir, a üstə gəl 1-lər gedir. Amma 3 çıx a ilə a çıx 1 gedəndə bir mənfimiz qalır. Olur, a bölünsün, 3 üzərinə gəl a. B variantı bu cür də yaza bilərik və yaxud da ki, sürət və məxrəcin hər birini vuraram a kvadratına. Sürətin 1 ayını saxlayıb, 1 ayını vuraram bu ifadəyə. Niyə 2 dənə aya vururam? Məxrəcdə kəsirdə 2a olduğuna görə. A vurulsun, a kvadrat çıx, 2a çıx, 3. Məxrəcin hər birini aya vursam, olur 1 üstə gəla. Vurulsun, 9 çıx, a-nın kvadratı. Yine eyni qaydada sürəti və məxrəci vurqlarını ayırsam, bölünsün. A üstə gəl 1, vurulsun 3 çıx a, vurulsun 3 üzərinə gəla. A üstə gəl 1-lər gedir, 3 çıx a ilə a çıxılsın 3 gedəndə 1. Mənfimiz qalır, cavabımız D variantı. Bununla da biz sizlə rasional kəsirlərdən test 3-ün suallarını yekunlaşdırdıq. Hələlik bu qədər. Gələn videolarda görüşərik. Sağ olun.